Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macerası serialı başladı. Soy Production'ın təqdimatında. Eşkin məhəbbəti düşüb canıma, alana göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, alana göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçib, yaşımı 20'ni adlayıb keçib, gözlüyə bilmirəm il qanoyalım. Sevda mənəm, Bakir. Yox, mənim öyrətdiyim şey indi siz mənə niyə deyirsiniz ki? Siz deyildiniz, mənə deyən ki, borciyeləri mənim qapımı kəsdir, sən mənə öyrət bunları. İndi mənə deyirsən ki, nə palaz? Palaz nədir? Ümumiyyətlə, siz kimsiniz? Sən məni çağırdın, dedin ki, Bakir, oğlum, bax, sən maşinlik adamsan, belə fırıldaqları sən yaxşı bilərsən. Mən də dedim ki, qapıva borciyeləri gələndə, hansı ki gəldilər, denəyin ki, nə palaz? Palaz nədir? Bunları sən dedin onlara, düzdür, dedin demədin, dedin də, onlar da inandılar ki, sənin başın xarab olub, dəli olmuşsan, qapıdan çıxıb getdilər. Sonra sənə dedim ki, bax gördün, dediklərim yerinə yetdi, danışdığımız kimi o borclardan 10%-i mənə verəsən də. İndi niyə vermirsən ki, niyə söhbəti fıradırsan sən? Necə ola bilər ki, ha? Mən şeytana papuş tikirəm, amma sən mənə dərslik öyrədirsən? Hə? Bu necə ola bilər? Mən cəmaata yol-yolaq öyrədirəm. İndi sən yoluq, durub mənə yol öyrədəcəksən? Hə? Gör nə deyirəm də sənə? Eşidirəm də, dedi. Deyirəm, bu borclular məni öldürürlər. Borclarını istəyirlər. Telefon bir dağı boş qalmır. İndi bu gün sabah evə cumacaqlar. Ona görə deyirəm ki, eşidirsən? Bu bir şey fırıldaqlarından bir şey öyrət mənə də. Niyə ki, bunların qabağını keçək. Mən pul verən, hə? Siz öləsiz. Belə də Sevda xanım. Deməli, borciyəsi qapıva gələndə, borcunu istəyəndə, deyirsən ki, nə palaz? Nə palas? Nə palaz, hə? Deyir ki, biri gedəcək, o biri gələcək. Aha. O da deyəndə, borcun istəyəndə, ona da deyirsən ki, nə palaz? Nə palas? Nə palaz? Nə palaz? Bu borciyelər elə ki, bir-birlərini tanıyırlar da. Hə. Axırda bunlar bir-birlərə deyəcəklər ki, Sevdanın başı gedib, huşu gedib, özündə deyil. Öz başın gedib, ala. Saçında elə oynayırıq da bunu da, oynayırıq, yalandan deyirik da bunu da. Bax, Sevdanın başı gedib. Sonra sizdən əl çəkəcəklər də, bir də qapıya gəlməyəcəklər. Amması var, bir dəqiqə tələsməyək, amması var. Başım ağrıyır. Amma elə bir ki, sən mənə buradan şeydir də, elə ki, görün baxım eləməlisən. Düşür. Borcdan 10%-ni mənə verməlisən. Yaxşı da, qutardıq da, hoşum. Bu belə söhbət gələ bizim aramızda olmasın, əyibdir. Söz, kəlmə. Buna bax, hamıya palaz. Mənə də palaz, Bakirə. Yox, Sevda, nə deyirəm? Sən ol, mən də mən olam. Mən hamıya 5 gəlirəm. Sən mənə 10 gəlirsən, Sevda. Günah məndədir axı. Günah məndədir. Dinlə razılaşanda bunu çək də telefona da, çək də bu zibili də. Sən ölməyəsən. Gör nə qədər xeyir verdim buna. Mən elə bilirdim ki, mən məktəbəm. Sən demə, mən məktəb deyiləm. Mən 2-nin 2-yə bir balaca sinifəm. Məktəb budur, ifritəlik məktəbi. Sən ölməsən ətər mənim beynimin qapağını atdırdı. Eybi yox, Sevda, eybi yox. Mən səndən pulumun almağının yollarını bilirəm. Qutarmır da, macera qutarmır. İşdə məhəbbət macerası deyiləndə nəzərdə tutulur. Nə oldu? Sevda məni atdı. Atdı mı? Nə tər atı be? Sevda məni qəlbimdən vurdu məhəbbət. Vurdu mu? Vurdu. Qəlbindən mi? Qəlb nədə?
Nə tər vurdu? Eşime vura beləməyib. Harandan vurdu? Hadi sakit ol. Ay yaşlı başlı arvadlı sen onu vurmasa o sen niye vursun ki? Öyle yanmırsana, dil boğaza koymursan. Ha? Sevda deyirəm, dilimi dolaşdırdım və adamla Ay ne oldu axırım partladı? Sənə bir sır açım. Aha. Amma ikimizin arasında. Ay narahat olma məndən söz çıxmaz. Ona samlenyan var. Samnin yerine Samnin yerine İli söz yoxdur. Sənin kimi söz aparan, söz gətirən, sözün başına ip çevirən, sözü çürüdən iki adam varsa ikisi də sənsən, amma yenə də deyəcəm. Eğer sen bu boyda hakkı hesaptan sonra yine bana söz deyirsənsə, sen kardeşsən. Özü Priyamoy kardeşsən. Hadi ya. Bakir kardeşdir. De ha de. Sevdanın huşu zadı getməyib, başı da getməyib. Yalan söhbətdir. Onun heç əvvəldən başı olmayıb, Allah bilir gedən nəymiş. Ey Koronalı xanım, bugün sizin bu evdə axırıncı gününüzdə bilirsiniz, çıxıb getməlisiniz. Beş-beşinizi yığın yavaş-yavaş. Gedin. Bu dünyada hamı qonaqdır. Hamı gedəcək. Geci, tezi var. Onda bir dənə sual verim də sizə. Çox maraq oldu mənə. Bax deyirsiniz ki, yaddaşım itib. Heç nə yadıma gəlmir. Sizə sərf eləmir axı. Bəs necə olur ki, bu evin mənə qulaq asın. Bu evin sizin olduğunuzu iddia edirsiniz. Belə ki, ya bu ev mənimdir. Necə ola bilir o? Ya siz məni dolayırsınız, ya da ki məni dolayırsınız. Sən mənə söz atırsan. Nəsə demək istəyirsən, amma duxun yoxdur deməyə. Bildin? Əvvəla mənim yaddaşım bir dəfəli şələküləsini götürüb gedməyib. Hele bilginən ki, bu astanovka düşür gedir, o bir astanovka təzdən qeydir. Bu astanovka düşür gedir, o bir astanovka təzdən qeydir. Bildin? Ey Allah! Amma bir şey yadında saxla ginən. Elə şeylər var ki, yaddaşım olsa da, olmasa da, o mənim başımın içindədir. Bildin? Onları mən heç vaxt yaddan çıxartmaram. Yaddaşım da qaydacaq inşallah, hər şey yaxşı olacaq. Bax, onda elə şeylər var ki, onlar bəzi adamlara çox baha başa gələr. Adın nədir? Adını çox yaxşı bilirsiniz. Yox, bilmirəm. Sevgi. Dünyanı yaşadan sevgi. Atası sifət sevgi. Boydan oxşamasa da, mənə çay getirib çıxartmayan sevgi. Mən ona dedim ki, məhəbbət, o sana kömək edirəm. Eşdirsən mən, o pulun faizini verdən mənə da. İndi bu nələ deyər hərəkətə bax. Hara yazım mən bu hərəkəti? Sən kim olubsan? Kimə kömək eləyirsən? Sən maşinliksən, sən juliksən, sən banditsən. Sən nə görübsən, nə bilirsən ki, sən kimə məsləhət verəsən? Özünü kim yerinə qoysan, sən qaldığın qrafa var, sən heç iki işçəyin arpasını bölənmirsən, sən o şılangı tutanda bilmirsən başı arasıdır, dalı arasıdır. Məhəbbət, elə deyil, məhəbbət, elə deyil. Sən bizim dünyamızdan xəbərin yoxdur. Bizim dünyamızda bu proseslər başqa cür gedir, başa düşürsən? Baxma da, indi adamın evində oturmuşuq, bu çörəyini yeyirik. Düzdür, çörəyini yeyirik də bu adamın. İndi mənə ailədə bir dəfə ağız açıb ki, mənim bu vəziyyətdən çıxart. İndi mən neyinə məliydim? Durub deməliydim ki, yox, get, o da borc yiyələri. Baxma da, kişi xeylağı, mən məhəbbət, bu evdə, bu boyda da təhsilində bir dənə kişi xeylağı varsa o da mənəm. Oy, sən hələ özün çıxdığın vəziyyətdən
Bir bax gör səni kim çıxardıb. Sən ömür boyu vəziyyətlərə düşən adamsan. Çıxartmaq işinə ömür boyu bu başı daşlı məhəbbət baxıb da. Sevda deyirlər. Sevda səni də, məni də şmotka yerinə satar. Sevda gör kimdir, pul qoyur, pul götürür, iş görür. Sən niyə ona məsləhət verəsən axı? Şimdi həmişəm də. Kömək edin, pulumu alım da ondan məhəbbət. Əsas odur biz indi bildik ki, onun huşu zadı getməyib də, başı yerindədir. Deməli belə. Baxa, düşdüyün vəziyyətdən yenə bacın səni çıxardır. Belə. Gedirsən, borc yerlərinə deyirsən ki, Sevdəyə deyirsən, Sevdəyə deyirsən ki, pulumu verirsən. Özü demişkən, vermirsən, mən gedib borc yerlərinə deyəcəm ki, Sevda artistqalıq eləyir, yalandan eləyir. Get. Verdim yenə məsləhətimi. O nə bomba fikirdir məhəbbət. Sana başın qıжqırır, beynin qıжqırırmışsan. Getdim mən. Getdim onu şalta gedim. Batar sizi hamınız. Bunda qırışıq açılmır. Ola bilər mi ütünü taxmamışam? Taxmamışam. Beşdüdə! Satmıram evi! Bakir! Mən evi satmıram! Bir dəqiqə saxla yerimi Sevda, sən məni buradan bura aldatmayı. Dünyanın düz vaxtında sən iki kəlmə sözü daldala gidib yadda saxlaya bilmirsən. Nə oldu indi? Huşun gedəndən sonra şair oldu. Başın xərəbdir sənin. Dastan yazıram, sən nə danışsa. Vergi verdilər mənə. Allahın köməkliyi ilə. Nə var? İlham ona qaçdılar. Baba pərlər qaçdı. Hamısı dalbadal çıxdı. Bir dəqiqə deyən ki, demirsən şair olmuşam. Bəli, mən şairəm. Bir-iki misra de mənə. De bir-iki misra. Bakir, Şakir və Zakir. Gecənin bir aləmində durdular. Verdilər əl-ələ və cumdular vidrələrə. Necə olmuş bu? Ananın yaddaşı pozulmuşdurmu? Vidrələr boşalmayıb. Familiyon nədir? Qulamov. Sənin familiyon. Məmmədov, Şakir, Məmmədov, Zakir və Qulamov. Bakir peşman baxaraq bir-birinə yenə elə həsrətlə baxdılar vedrələrə. Malades Sevda xanım, malades. Mənim dediyim sözü, sübutu həmişə var. Əlaydı. İndi get bax, get işində ol. Bir dəqiqə, bax indi gedəcəm. Borc aldığın adamların hamısına deyəcəm ki, Sevda xanımın yaddaşı getməyib, hamısı yerindədir, sizi aldadır. Qeyrətsizliyi eləməzsən. O nakişliyi eləməzsən. Oy. Burada nətər otururlar, bu nətər qırırlar, mən bilmirəm. Orada yadda da nətər gedib belə rahat otururlar. Yaxşıdır ha, qəşəkdir. Kruqom. Qəşəkdir ha, hoşuma gəldi. Bahar da qaldı. Nə olub? Sən can lo xəbər vermə, nə istəyirsən danış elə. Lo xəbər vermə bircə. Baxır da, kimi üçün lodur, kimi üçün no lodur. Özü elə deyirsən ki, gəl gizlin söhbətin var. Elə bil ki, bu evdə 10-15 nəfər qalır da bizə eşdən var. Nəysə sözümü de. Eşidirsən?
Sən anon. Ana vaxtıdır ay məhəbbət. Girmə də o söhbətlərə də xahiş edirəm. Özü anam indi yaddaşını itirib. Çox belə həssas mövzudur. Xahiş edirəm o mövzuya girmə. Başa düşmədim. Ananın vaxtı nə vaxtdır ki? Bu saat 5-də gecdir, 11-də tezdir. Bu abed vaxtı zaddır be ya. Sən də söz çatdırmaq olmur, elə dildən pərcarsan. Hə, qulaq as da, gör nə deyirəm sənə. Sən anon. Ay. Mənim əlimdən nəsə çıxacaq. Mənim əlimdən bir xəta çıxacaq bugün. Məhəbbət, səndən adam balası kimi xahiş elədim ki, anamdır, yazıqdır, yaddaşını itirib, yaşlı insandır. İndi ola bilərdi nəsə bir səhvlik olub, tərslik olub. Sən ağzına bir şey çıxarıb xətribə deyib, onun yeri mən səndən üzr istəyim. Ay lom, ay şəsilən, ay rajor. Gör nə deyirəm, benzimi da mən niyə riçat oldum? Sən Bakırdan da beş betərsən, boy. Anon yaddaşı getməyib. Anon başı sənin başından da, mən başımdan da yaxşı işləyir. Anon yalandan eləyir borcu verməmək üçün. Alo. Bəli. Palaz? Nə palazı, hə? Hara zəng eləmişsən? Mən səni tanımıram, tanımaq da istəmirəm, vəssalam şimdi, tamam. Axmağım bir axmaq. Harada qalmışdıq? Paslednidə. Hə, pasledni, hə. Otur, ürəyin geyəcəyin deyə. Deməli, bu dağ yolundan düşdüm, altımda da pasledni Range Rover. İndi asfaltla qoymuşam üstünə də gedirəm. Təsərlə başmışam. Sevda qala, bir dəqiqə, buradan söhbətə balıq fırladırsan sən. Mənə deyirdin ki, Bakır, pasledni hərəkət eləmə. Zəng eləyirəm. Sən deyən da. Uzadırsan. Ay, deyən bir dağa da, yekə kişisən axı. Yaxşı. Deyirsən ki, bu bizə oyun oynayır. Bəs sən hardan bilirsən? Sübutun var? Sübut Bakır. Ölməyib ha. Fala kimi durur. Gəldib dedi ki, bəs Söhdə bunu çağırıb ki, Bakır, ölürəm, məni yerdən götür zat. Hə ki, bəs mənim borcum var, nə qayrım, nə tərilim, pulu da qaytaramıram. Hə, Bakır da fikirləşib nağarsın, deyib ki, gələnə, gedənə, hamıya denən ki, bəs huşum başım gedib, soruşsalar pul denən, nə palaz zat, nə palaz. Yəni ki, yalandan denən ki, huşun yerində deyil də zat, belə şeylər. Bu da borcu verməmək üçün gələnə, gedənə dedi ki, huşum gedib zat belə. Məhəbbət, mən sənə bayaqdan da qulaq asıram, amma zatdan başqa heç nə başa düşmədim. Budur sübutun? Ay sevgi, biraz ayıl da, az biraz zamana adamı ol da. Bax, gəl oturmuşuq qabaq qənşər. Nə oldu Sevdan elə borc söhbəti ortalığa çıxanda yaddaşı getdi? Hə? Ondan qabaq belə zatlar yox idi. Bakırın nə marağı var görəsən? Ay sağ ol. İndi gəldim mən deyənə. Bəs onu deyirəm də ki, mumunu çağırıb ki, mən borciyələri tındıqdırırlar ki, tezə pulu qaytar. Bakır da buna deyib ki, gəlib soruşan olsa denən nə palaz. Qoy desinlər başı gedibdir. Elə ki gördü borciyələri qayıdır, daha heç zat vermirsə. Hansı ki ilə də qayıtdılar. Danışıblar ki, pulun 10%-ni verəcək Bakırə. İndi Bakır gəlib faizini istəyəndə Söhdə Bakırə deyir ki, nə palaz zat. Bakır da deyir ki, az, mənə yox, o nə palazı mən öyrətmişəm sənə. Hamıya da palaz, mənə də palaz. Yox, Sevda eləyər, onda potensial var, anamı tanıyıram. Sadəcə Bakır nə fikirləşir, o maraqlıdır. Heç zat. İndi Bakır da iki ayağım bir başmağa diriyib ki, pulumu verirsən, ver. Vermirsən, gedəcəm, borc yerlərinə deyəcəm ki, Sevda sizi yalladır. Sən bir söz deyim, Sevda pul verəndir. Bakırdan ki, nə bilir, onu da eləsin. Həqqi. Mən bilirəm, mən tanıyıram bu anamı. Həqqi. Verməyəcək. Dersən eləsin. Adam eləmək istəmir də. Pislik bizim nəsilliklə əlimizdən gəlmir də. Amma variant yoxdur da. Eləməliyik.
Alo, alo. Alo. Eşlirsiniz? Qulaq as, mənə bax. Burada yaxşı. Hala tutmayacaq, mənim Allahım var hala, tutmayacaq hala. Otur bir danışaq da. Otur bir danışaq da. İki oğlansan, nə olub belə? Elə dağa başa el atır, alo, alo. Nə var? Alo. Ay oğullar var, öz analarına ana demirlər. Amma qeynana gələndə, inanırsan, az qalırlar payandaz olsunlar ayağının altında. Nömrələrinə yazırlar ki, can anam. Bilirsən nə oyunlar çıxardılar, zəngə götürür. Can, ana, can, can. Bir dənə dəli yekə ürək şəkli qoyurlar. Sən kim oxşadın? Aa, İndi öz aramızda fiktivni qaynana beyd olsa, mən yaxşı arvadam axı, pis arvad deyiləm axı. bir dəqiqə Sevda xala. Hə, Mənim aləmimdə Hə. öz anasına ana deməyib qaynanasına ana deyən oğlanlara mən yaxşı baxmıram. Hə, də- Baxmıram da yaxşı. hə, mən də yaxşı Ya da baxıram. ki, bir dəqiqə. Bax gör indi o qaynana kürəkən üçün nələr eləyib ki, kürəkən ona anacan deyir. Heç nə eləməyib. Mən sənə niyə ana deməliyəm? Mənə Layla demisən? Yox. Sən mən ancaq fırıldaq gəlmisən. Fırıldaq. O nə söz deyil, fırıldaq. Hı. Heç mənə tanış gəlmir. bu Heç, söz. yox, sən Yo, yo, sən yo, dilində fırıldaq. yoxdur söz. Yox, Nəsə. əsir. Qulaq as, bax indi əyri oturaq düz danışaq da. Oturaq, əyri Hə? oturduq, hə, oturduq. Apardım, mənə satdım bunlara. Bunlar da mənə verdilər milsə. Bu zadı da qoydular satdığa, hə? Hı. İndi gəlmisən mənə sığınmısan. Ay bedbaxt. Onda harda qalacaqsan? Uşaq öyündə yaşın çatmır. Yekəsən. Qocalar öyündə yenə yaşın çatmır. Cavansan. Yəni gəlmisən, ala, sığınmısan mənə Allah'a şükür elə ginəndə. Hə. Allah'a şükür elə də. Özüm ölüm deyirəm, qıraqdan baxan olsa, elə bilər ki, mənim sənə borcum var. Ala yox, düz danışaq da. Hə, bax, bir sən var. Deyəndə mən səni sübut edəcəm. İndi pis yaxşı sığınmısan da mənə də. Elə deyil, sığınmısan mənə. Bələnmisən mənə. Səni qanva bələnəsən. Mənim beynim söndürdü. Ay diyan da, ala kişi kimi söhbət eləyirik də, ala da. Beşdir də. Set də tutmur, hep buradayım. Telefonistka köpək oğlu. Söykü, bax mən sənə heç nə deməmişəm ha. Qoy oturmuşam da evdə. Mən sənə eləcənə gözünü açmaq üçün dedim ha. Ayıq ol biraz. O qədər ayıq ol dedin ki, axır ayıq sözü işləyəcəm. Nəysə də sən narahat olma, sən get. Mən Bax. bilir, başa düşdüm. Bax, bax. Bir dənə sən mənim gözümə bax, içinə bax, gör nə deyirəm. Gedib çatdırarsan. Vallahi billahi. Kimin canına desən and içərəm ki, mən ona elə söz zat deməmişəm, boynuma şər atır. Bax deyərəm ha. Deyərsən. Səndə də o var ha, deyərsən ha. Çünki sən Sövdanın qızısan. Odur ki, tapşırıram ki, gedib deyərsən elə belə. Yaxşımı? Bax ha, dedim ha, mənim adım olmasın. Adı narahat olma da bildim, get sən. Amma tam rahat dolanmıram Narahat ha. olma, narahat olma. İnşallah ki deməz. Ana. O da bırak. Ver mənə də bir dəqiqə deyən də, Oğlum, adamsan da, oğlum. bir dəqiqə deyən də. Otur bir dəqiqə, gəl burada yanımda otur gələn, gəl bir dəqiqə yanımda otur gələn. Oturdum. Mən səni başa sala bilmirəm, mən səni başa sala bilmirəm, özüm ölüm. Sən bu dəqiqə gəmidə oturub gəmçi ilə dava edirsən. Ha, gəmi başqa yerə gedir, Sevda xala. Gəmini döndərməsəm, gedib o icebergə dəyəcək Titanic kimi. Əyibdir. Vallahi əyibdir. Adam oturduğu budağı baltalamaz. Aman bu dağda niyə otururam ki? Meymun zadam mı? Deyir, bəslədim dananı, indi begənmir anamı. İndi də dana oldu. Bir də başqa nə oxşadırsan mənə? Gedə hamısını de bir. Safı məndən olan, məni baltalayan. Mənim sapım səndən dur. Qınından çıxdın,
İndi qınığı bəyənmirsən. Ay Bakir bey. Səndə günah yoxdur. Səndə günah yoxdur. Sən elə əvvəlin belənçiyinə gəlib, bilirsən? Əvvəlin belə gəl. Yaxşılıq deyil ki, əlindən gəlməsin. Ha, mən atalar sözü ilə xox gəlməyib burada. Atalar belə də ki, atalar sənə görə də yaxşı bir söz deyib. Ha, deyib Ne ki, deyib, ne deyib? deyim də Ne deyib, deyim hə? ki, qaynananla dostluq elə, amma çomağı yerə qoyma. Ha. Deməli, it də oldu. Biri də var, deyir ki, atı at yanına bağlayarsan, həm rəng olmasa da həm xasiyyət ol. Buraya gəl, buraya gəl. Ne deyirsən? Ne deyirsən? Bir dəqiqə, bölmə. Söydal o düşdü. Görən, düzmə elədim. Mən söygüyə hamısını dedim. Ay Allah, görən ki, aparıb çatdırmaz ki. Dilimiz nəyinə lazımdır, burnunu soxursan. Bakir bilər, söygü bilər də. Heç lazım deyildi, heç lazım deyildi. Mabat, bana bir stəkan su ver, Mabat. Nə olub? Dəmə, mən özüm otur. Su mu? Ha, tez bir stəkan su ver orada. Ay Bakir, sən nə oldu? Başa dönərəm. Ver deyəcəm, Nə ver. oldu? Aha. Ha. Elə ki, getdim Sevdəyə hər şeyi dedim. Aha. Hə, hər şeyi dedim. Başladı atalar sözləri deməyə. Maskası düşdü də, ha. Hə? Sonra mən görmədim, bilmirəm, atalar sözlərini davam edirdi. Stolun üstündə nəsə var idi. Götürdüm, mən də görmədim. Vurdu başıma, gözlərim qaraldı, məbəd. Gözün mü qaraldı? Bu sənin şey bəxtin deyir. qaralsın elə. Mən indi Ay, qorxuram ki, məbəd, mən yaddaşımı itirərəm. Bu xəstəlik keçici deyil ki. salamatçılıqdır. Belə, Sənin işə yaddaşın gedib, başın işləmir. Ay nəyinə lazım idi? Oturmuşduq da, bizə qalıb sevdanın için başını düzəltmək. O evdir də, cəhənnəmə ki, başın bıraq getsin, nəyimizə lazımdır? Mənim testimə dəyir də mənim də. Mənim atan olmayıb baxın. Sənin testin var, Allah bilir hara gedib deyil. Bakirə atan, nə bilim o. Eşin məhəbbəti düşür Mənə nə idi düşdü ya? Niyə mən salamat yaşayamıram xalqlar kimi? Hamişə düzəlir gedir. Gündə bir dənə macəradır. Elə yaxşı qoyublar adımı. İşte məhəbbət macərası. sil qanoyalı. Yaşımı 20'ni yadlayıb keçir. Yaşımı 20'ni Mama, mən hər şeyi bilirəm. Əcəb eləyirsən. Mən də daha yavaş-yavaş özümə gələm. Necə özümə gəlirəm? Belə də yanında elə bir bax səni tanıyıram. Sən sevgisən. Hə. Gəlir. Gedənlər gəlir, qeydir dala. Allah, ged o birilərlə önlərdə çağır sən Allah. Bir damın altında yaşayırıq. İstəmirəm ki, belə şampişik kimi dolanaq. Ged onları da çağır ki, yer anam, yeri. Mən də buna baxım. Düzdür. Məni tanıyırsan da, hə mama? Sevgi qutar da. Heyecanlanıram. Nə Bir dənə heyecanlanırsan? adım nədir? Adım. Sevgi. Ay, çox. Amma yaxşı uşaq deyilsən ha. Yaxşı övlad deyilsən. Niyə? Valla. Elə. Nəysə. Neysə, ged onları Əslində çağır. Məni tanıyırsan. Hə. Mane olma ginən. Obam deyə obam. Üzümü ağardan obam. Aynı oyun almışam. Bax. Söyda xanım nə demişdi? Hamısını almışam. Hələ pulun artığını da cibimə qoymuşam. Qiymətlər qənaətdir. Məhsullar keyfiyyətdir. Belə üyəsinin üzünü ağardan, elə konfetlər, elə şokoladlar. Hamısı da qənaətli qiymətdir. Mən girdim orada, qonşular hamısı orada. Belə qəşəng tirajları olur, lotereyaları olur, qazanırsan. Qəşəng mənə belə bloknot zat da verdilər. O qədər çox istəyirlər, xətrim deyirlər, əzizdir. Pastayanla deyirlər ki, sən hara gedirsən bizi tərifləyirsən. Buna varışqası da var, qəşəng. Qabiliyyətlidirlər. Damını da gətirin qoydun stola, belə qoyursan sizdən də çaşqanı ki,
İzin zadı qalmasın qəşəng. Burada da qəşəng reseptlər yazacağam. Qəşəng bu nədir onun adı? Qəşəng piroqların, tortların, salatların qəşəng reseptini yazacağam. Hamısı qəşəngdir. Ay Allah, ay Allah. Sevirəm də, obanı sevirəm də. Hər şey aldım, hər şey aldım. Dolu da sağ olsun oba, sağ olsun, sağ olsun. Qiymətlər qəşəng, hamısını ekonom eləyirəm. Gedirəm gəzməyə və ən başmaq istəyirəm. Belə, buna bax, buna bax. Əladır da, əla. Hər məhəllədə bir qonşuluqda oba var. Gedin. Hər vaxtınız xeyir olsun, xəbərlər efirdədir. Türkiyənin tanınmış sənətçisi İbrahim Tatlısəz yeni eşqini ictimaiyyətə açıqlayıb. Hamı gözləyir buna. Türk mediasına istinadən verilən xəbərə görə 73 yaşlı usta ifaçı qatıldığı canlı yayımda qəlbinin İzmir üçün döyündüyünü və bu şəhərdə yaşayan bir qadına vurulduğunu bildirib. Tatlısəzin aşiq oldum, İzmirdə bir qara qız var, ona vuruldum sözləri qısa müddətdə sosial mediada gündəmə çevrildi. Bu İbrahim Tatlısəz, o yəni arabeskin kralıdır da bu heç. Yəni bu arabesk nəyə görədir? Görsünlər ki, mənim də xəbərim var. Yəni bu heç, bu sənətkardır. Amma qardaş, sən bu adam şəxsi həyatla nə qədər gündəmə gələr? Sən nə qədər arvad almısan, boşamısan? Hər boşadığına da sərvət vermisən. Heç yadından çıxıb hansı arvadda qız olmuşdu yoxsa oğlan olmuşdu? Bu qədər bax bir dəqiqə sizə deyim də. Bax Ədalət Sara, Perihan Savaş, Dərya Tuna, Ayşəgül Yıldız, Gülçin Karakaya, indi bu İzmirdəki qara qız. Adamı gözü doymur da qardaş. Bu harda kimi görür metkalayır. Özdə bir il, 2 il, maksimum 3 il çəkir. Sən vurulan vaxtındır. Sən bir dəfə bərk vuruldun, bəsdir də qardaş da. Eləmə də. Qara qıza vuruldum. Allah bilir qara qız kimdir gedəcək. O da bunun elə əlində olan qalanı da axırıncı bunu belə götürüb gedəcəklər. O qədər hərəsindən də bir neçə dənə oğlu, qızı, nə bilim, vaxt olacaq neçə ildən sonra indi Allah bilmir nə qədər yaşayacaq, amma yəni istənilən bir adam gəlib deyə bilər ki, İbrahim bəy, filan vaxtı filan yerə konsertə gəlmişdiniz, 10 neçə il bundan qabaq. Bax mən həmin konsertin nəticəsiyəm. Rahat deyə biləs adamdır. O zaman yadına düşməyəcək, orada işin nəticəsi necə oldu, nətər oldu. Yəni bu adam qardaş dayanmır da. Sən nəvələrinlə gedib oynayan vaxtında, sən 73 yaşın var, sən bəsdir də, onu aldım, ona vuruldum. Belə şey eləmə də. O gün də baxıram, Asena gəlib verilişə, oynayır, Asena'dır da, yəni Asena da vaxtlar olub, indi o deyil, indi söhbət ondan getmir. Bu da ona baxır, bir zülüm var, niyə ağlayır? Bu yadına düşür axı, bu elədikləri var ha, bu cəmaatın başına oynaşdıqları, elədikləri, o yadına düşür, deyir ki, mən niyə elədim bunları? O Asena'nın da başına açmadığı oyun qalmadı. Bu dedi ki, qısqanıram, bu dedi sən getmə, səni elə eləyəcəm ki, sən bir də oynamayasan, doğrudan da elədi. Elədi, yəni o Asena bir neçə illər oynaya bilmədi. Biz bunu bildik də. 73 yaşın var, sən bundan sonra sən kiməsə vuruldun, evlənəsən, bundan sonra nə olacaq? Qardaş, sən, yəni nə bilim, cəmaatın nəticəsi olan vaxtı sən atı olasın, ayıbdır. İbrahim Tatlısəz də arvad qoyub ki, hansını alıb da. Böyünün 18 yaşı var, aldıqlarının. Amma belə də qınamalı deyil də. Belə qınamalı deyil. Sevgi yaşa baxmır. Bax, misal 100 yaşın var ha. Mənə kimi güclə yeriyirsən, divarları tut da. Bir də gördün ki, baxdın, vuruldun. Özü kişi xeylaq ola, kişi xeylaqlar lap tez vurulur. O zad oxuyur deyə deyir, yaşın nə fərqi var ki, belə bir dənə mahnı var idi. Yaşın da oradan nə fərqi var ki. Amma bu lap da ağını çıxardıb da, başına dönür də. Növbəti xəbər. Şok statistika. Bayram günləri 28 min adam evə həkim çağırır. Respublika üzrə təcili tibbi yardım xidmətinə qeyri-iş günlərində 31-dən 4-ünə qədər ümumilikdə 27.779 çağırış daxil olub. Onlardan 14.449-u paytaxt Bakı, 13.330-u isə bölgələr üzrə qeydə alınıb. Bu nə statistikadır, qardaş? Nə olub bəyəm? Bayramda da bu 27.000 həkim çağırmaq nə demək? 27 və vızıb gedib də. Bu bayramdır da. Bayramda aləmi qatıblar bir-birinə 100%. Nə bilim, içkini qatıblar şirniyyata, şirniyyatı qatıblar kababa, kababı qatıblar aşa, aşı qatıblar salata. Nə bilim, hələ mən adam tanıyıram, cəmaat səhər xaş yeyir, axşam xaş yeyir, biraz da vururlar. Da aləm qarışar da bir-birinə qadanalım səni. Bəs 27.000 vızıb olar. Qardaş, elə olanda şəkər qalxacaq, nə bilim, təzyiq qalxacaq, nə bilim, nələr qalxacaq, bilmirəm.
Nə bilim, yəni bu insülin qalxır, dirənci qalxır, yüksəlir, aləm qarşı bir-birinə. Bu qədər 27 min nədir qardaş? Nə ediblər, nə yeyiblər, nə içirlər? İndi bəlkə də nə bilim, boyat yeməkləri indi ayın 4-nə qədər olur. Ayın 31-dən qalan boyat yeməkləri də yeyirlər. Nə bilim, vururlar, baş açılmır, baş partlayır, göz axır. 27 min dənə vızıb gedəndən sonra bəs skoru neynəsin? Elə şey olar. Bilin valla, heç bayramımızla mübarək olsun. Ölürəm də baba, ona görə çox istəyirəm bunu ya. Allah saxlamış hələ bilginən ki, bütün günü kuxnada olur, heç o kuxnadan çıxmır, bütün xəbərlər buna çatır. Hə. Amma 27 min də az deyil. Həkimlər, yazıqlar hansını çatdırsınlar? 27 mini. Heç bilmirlər bayram hardan gəlir, hardan gedir. Qədirlərini də bilmirik. Durun. Getdi, mama sizi çağırır. Yaddaşı qayıdıb. Vəssalam. Amma sizə bir şey deyim. Ananın yaddaşının getməyi o qədər də pis deyildi ha. Nə çağırırdı ki, yemək ver, çay ver, nə deyirdi, həyəti süpür, kef deyə kef. Məhəbbət, kef qutardı dayı. Gedək görək nə deyir. Onlara belə bəlkə söhbət edib qutarandan sonra çıxardı puldan zaddan verəcək. Bizi qovmasa yaxşıdır. Hələ qov ki, bizdən pul aldı. Əşi, mən ona dedim ki, qutarda bu komediya, mən hər şeyi bilirəm, də fərqindəyəm. O dedi ki, mənim yaddaşım yavaş-yavaş düzəlir. Dedi, çağır o ləli önləri, mən onun bir-iki kəlmə sözüm var. Çağır onunla danışım. Deyirəm, gedəyin. Bəlkə vəsiyyət eləyəcək, elə hərəmizə bir şey verəcək. Ona çox güvənmə, amma gəl. Aslı kasıbın xəyalı var da. O da düz. Arzu eləmək də pulla deyir ki. Keç. Buna qalır burada. Gözümə gel. Hadi qalıb da. İşitirəm də, eşitirsən. Demək belə. Nə desə qulaq asaq. Deyə baş üstə. Başqa əlacımız yoxdur. Nə desə otur, dur. Öl, qal. Bir sənə də var, mənə pul zat lazım deyil ki. Amma mənə dərs oldu. Gözlərlə sən bu dəqiqə pul verəcək. Gəl, başqa xəyallar qurmuşdur. Qaçaq. Yo, necə istəyirsən gedin, olsa dayanıb yerində. Ay Allah. Nə oldu? Söydən xanım, yaddaşınız qayıtdı. Məhəbbət, Can. sənə yedirdim yağlı ət. Üstündən meyvə bir səvət. Oh, yeyim də. Sonra da bir qırfinkə şirin şərbət. Ay, nə gözəl. Kaş Gecədir. Sən verdin, mən yemədim. Sizi bura çağırmaqda məqsədim odur ki, Sizdən adam olmayacaq da. Sizi bura çağırmaqda məqsədim odur ki, Bakirə elədiyimə görə üzr istəyim və borclarımın 10% sizi bura ona görə yığmışam ki, biz bir ailəyik. Mənim də elə olanım, qalanım sizsiz. Civcivə məhəbbət, maşennik Bakir, xuşbeyin sevgi, amma hamınız mənə əzizsiz. Bir ailəyik, bir dam altında yaşayırıq. Az oynamaq istəyirəm, məhəbbət, bir dənə musiqi qoy ginən, oynayacağım. Oynayacaqsən? Ata telefon çıxart oynamalı hava qoy ginən. Deyən görə. Məhəbbəti nə oldu? Qala göz yaşını. Amma niyə oynayaq da biz? Eşqin məhəbbəti düşüb canıma, ala göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçir. Yaşımı 20'ni adlayıb keçir. Gözlüyə bilmirəm il qanoyalım. Özün dərdlərini bil qanoyalım.
baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macərası serialı bitdi.